Azərbaycanda 2024-cü il barama mövsümünə start verilib. Bugün Qaxdamazlıq İpəkçilik stansiyasında Aran və Dağətəyi zonalarda yerləşən 19 baramaçılıq rayonlarından olan kümçülərə tut ipək qurdu toxumunun paylanması həyata keçirilib. Tədbirdə Kənd Təsərrüfatı Nazirinin müavini Sarvan Cəfərov, Nazirliyin müvafiq struktur bölmələrinin rəhbərləri, Qax rayon icra hakimiyyətinin nümayəndələri, Dövlət Aqrar İnkişaf Mərkəzlərinin direktorları, 19 rayondan gəlmiş kümçülər, media təmsilçiləri iştirak ediblər. Növbəti 3 gün ərzində Respublikamızın baramaçılıqla məşğul olan 40 rayonunda ipək qurdu toxumlarının tam paylanılması başa çatdırılacaqdır. İpək qurdu toxumlarının paylanılması tək burada Qaxdamazlıq İpəkçilik stansiyasında deyil, həmçinin Respublikamızın 4 rayonunda Bərdə, Zərdab, Axsu və Zaqatala rayonlarında yerləşən barama qurutma məntəqələrində həyata keçirilir. Kənd Təsərrüfatı Nazirliyinin cari mövsümdə əsas hədəfi baramaçılıqda orta məhsuldarlığın yüksəldilməsi hesabına məhsul artımına nail olmaqdır. Tut ipək qurdularının bölgüsünə dair məlumatlar baramaçılıq rayonlarının daimlərinə göndərilib. Rayonun kəndləri üzrə barama istehsalçılarının seçilməsi və siyahısının dəqiqləşdirilməsi, kümxanaların yaradılmasında uyğun tikillərdən istifadə edilməsi və onların aqrozootexniki tələblərə uyğun hazırlanması ilə bağlı tövsiyələr verilib. Tədbirdə Qax rayon Damazlıq İpəkçilik stansiyasında təxminən 3250 qutu ipək qurdu toxumlarının Aran və Dağətəyi zonalarda yerləşən 19 baramaçılıq rayonlarına paylanılması prosesi həyata keçirilib. Hər il olduğu kimi bu ildə Samux rayonunda kümçülər ipəkçilik sahəsindən yaxından maraqlanır. Belə ki, ötən ildən fərqli olaraq bu il Samux rayonunda kümçülərin sayı və tütbək qurdlarının sayında artım müşahidə olunmuşdur. Artıq bu il Samux rayonunda tütbək qurdunun sayı 75 qutuya çatmışdır. Kümçülərimiz tütbək qurdlarına həvəslə, maraqla qulluq edir və yüksək məhsuldarlıq hər il olduğu kimi bu ildə Samux rayonunda yüksək məhsuldarlıq gözlənir. Qeyd edək ki, barama istehsalının təşkilinin sınaqdan keçirilməsi məqsədi ilə cari ildə ilk dəfə olaraq Naxçıvan Muxtar Respublikasına 30 qutu ipək qurdu toxumu ayrılıb. Bu toxumların inkubasiyasının həyata keçirilməsinə metodiki köməklik göstərilməsi üçün Nazirlik tərəfindən Naxçıvan Muxtar Respublikasına mütəxəssis ezam olunub.